Müasir avtobuslarda insanlar çox rahat özlərini hiss edirlər və prinsip etibarilə elə bir avtobus xidməti olmalıdır ki, hətta şəxsi istifadədə nəqliyyat vasitəsi olan insanlar da şəhər nəqliyyatı ilə hərəkət etməyə üstünlük versinlər. Və hesab edirəm ki, biz bu hədəfə yaxınlaşırıq. Əlbəttə ki, növbəti illərdə avtobus parkının təzələməsi istiqamətində əlavə tədbirlər görüləcək və eyni zamanda çox şadam ki, hal-hazırda ölkəmizə gətirilən yeni avtobuslar ekoloji cəhətdən çox təmizdir. Ölçülü strateji tərəfdaşlığın gücləndirilməsinə dair birgə bəyannamədə Azərbaycan və İtaliya bir-birlərinin müstəqilliyi, suverenliyi, ərazi bütövlüyü və beynəlxalq səviyyədə tanınmış sərhədlərinə dəstəyi bir daha təsdiqləyirlər. Sənəddə həmçinin Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsinin bu prinsiplər əsasında həlli ilə əlaqədar bir mənalı mövqe əks olunur. Bu prinsiplər BMT Təhlükəsizlik Şurasının Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsi ilə bağlı qəbul etdiyi və təcavüzkər Ermənistanın qoşunlarının Azərbaycanın bütün işğal olunmuş torpaqlarından çıxarılmasını tələb edən qətnamələri ilə uzlaşır. Azərbaycan və İtaliya dünəndən strateji tərəfdaşlar kimi əlaqələrimizin tarixində yeni səhifə açıblar və Avropa məkanında İtaliya bizim üçün bir nömrəli tərəfdaş ölkədir və tam əminəm ki, eyni tərəfdaşlıq biznes sahəsində olmalıdır.